Haberi keçməmişdən öncə videomu like edib kanala abunə olunca xəbər hər kəsin qarşısına çıxsın. Erməni dağları kanalı spam edir. Verdiyiniz hər like onlara atılmış bir güllədir. Bizi bu virtual müharibədə tək qoymadığınız üçün təşəkkürlər. Mənim öz dünyam vardı. Ana, mən şəhid oldum, yerim gözəldi, təki ağlama. Canım, canım sevgilim, bağışla məni. Xəbəri keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Erməni dağları kanalı spam edir. Verdiyiniz hər like onlara atılmış bir güllədir. Bizi bu virtual müharibədə tək qoymadığınız üçün təşəkkürlər.